ana prezidentimizin 29 oktyabr tarixli fərmanına əsasən azad olmuş torpaqlarda artıq müvəqqəti inzibati idarə etmə qurumları, komendaturaları yaradılmışdır və həmin o komendaturaların da tərkibində Mədəniyyət Nazirliyi də daxil edilmişdir. O bir daha da göstərir ki, cənab prezidentimiz mədəniyyət sahəsinə nə qədər önəm verir və bizim üçün çox böyük şərəfdir və fərəxdir ki, Mədəniyyət Naziri olaraq ilk ön qrupda azad olmuş torpaqlarda fəaliyyət göstərir. Biz bu məsələyə doğrudan da çox bir şərəfli, bir müqəddəs bir missiya kimi baxırıq və həvəslə bu işə başlamışıq. 5 rayon üzrə hardakı bu komendaturalar fəaliyyətə başlayıb, hər rayon üzrə 2 nümayəndə müəyyən edilib və bu 2 nümayəndə artıq bu 5 rayonda öz fəaliyyətinə başlayıb. İlkin araşdırmalara görə bizdə 151 mədəniyyət müəssisəsi, o cümlədən 72 kitabxana, 62 mədəniyyət evi və klub müəssisəsi, 8 muzey, 9 uşaq musiqi məktəbi aşkar edilmişdir. Bu 151 mədəniyyət müəssisəsinin hamısı dağıdılmış vəziyyətdədir. Təəssüflər olsun, biz bunu ürək ağrısı ilə qeyd etməliyik ki, həmin abidələr demək olar ki, hamısı dağıdılmışdır erməni vəhşiləri tərəfindən. Eyni zamanda monitoring 67 tarix mədəniyyət abidəsini də aşkar etmişdir və bu 67 abidədən 34 abidə işğalçılar tərəfindən tamamilə dağıdılmış və ya onların qalıqları qalmışdır. Təəssüflər olsun, bunu da qeyd etməliyik ki, bu 34 abidə arasında dünya əhəmiyyətli, ölkə əhəmiyyətli abidələrimiz də var. Xudafərin körpüləri, deməli Cəbrayıl rayonunda olan Xudafərin körpüləri, sonra Xocavənd rayonunda olan Qırmızı Alban məbədi, Hadrutda olan Alban məbədi, Zəngilan rayonunda olan Qız qalası, Məmmədbəyli kəndində olan 8 güşəli türbə, Füzuli rayonunda olan Qarğabazar kəndində Kərvansaray, bir çox rayonlarımızda, Füzulidə, Qubatlıda, Zəngilanda olan 18-ci əsrə aid məscidlərimiz. Bunlar hamısı ya dağıdılmış, ya da ki, onlar ev heyvanları üçün tövlələrə çevrilmişdi ki, hansı ki, nəinki beynəlxalq humanitar hüquqa və eyni zamanda bütün ümumbəşər dəyərlərə, insani dəyərlərə, İslam dəyərlərinə zidd olan bir fəaliyyətdir və biz bunların hamısını qınayırıq, pisləyirik. Dağlıq Qarabağda olan çox sayılı Qafqaz Albaniyasına aid olan məbədlərimiz, kilsələrimiz, hansı ki biz onu bizim Azərbaycan bir mirası qəbul edirik, Azərbaycan tarixinin bir mərhələsinin bir mirasıdır və biz bunu özümüzünkü kimi qəbul edirik. O ermənilər onların saxtalaşdırılması ilə məşğul olmuşlar və məqsəd də ondan ibarətdir ki, həmin ərazilərə öz tarixi ideyalarını gücləndirmək və sübut etmək. Təbii ki, bu belə də getməyəcək. Biz həmin o abidələrdə olan saxtalaşdırma faktlarının hamısını qeydiyyatdan keçirəcəyik, beynəlxalq ekspertləri dəvət edəcəyik. Beynəlxalq ekspertlər də həmin o saxtalaşdırma faktlarını aşkar etsinlər. Ermənilər tərəfindən belə bir qara yaxma kampaniyası başlanıb beynəlxalq mətbuatda və təəssüflər olsun ki, beynəlxalq təşkilatlar da, müəyyən ictimai təşkilatlar da mediada bu kampaniyanın bir tərkib hissəsi olublar ki, Azərbaycan xristiyan abidələrini Qarabağda dağıdacaq, mədəni terrora məruz qalacaq və bu tamamilə yalandı, tamamilə əsassız bir iddialardır. Biz bir mənalı olaraq bildiririk və bu haqda da bəyanatlar da vermişik ki, biz mənşəyindən aslı olmayaraq bütün abidələrimizi, İslam dininə aid olan abidələrimizi, Xristiyan dininə olan abidələrimizin hamısının qoruyub bərpa edəcəyik. Nəyə görə? Çünki biz bu irsi özümüzünkü kimi görürük. Biz fərq qoymuruq. İslamdır, yoxsa bu xristiyandır. Bu bizim mirasımızdır, əcdadlarımızdan qalan bir mirasdır və biz bunu qorumalıyıq. Hesab edirik ki, birincisi, o həmin azad olmuş ərazilərə bu belə bir
qiymətləndirmə missiyası göndəriləcək beynəlxalq ekspertlərin iştirakı ilə. Qiymətləndirilə apalacaq, dəymiş zərər və ziyan ölçüləcək və bunun əsasında beynəlxalq təşkilatlara, o cümlədən beynəlxalq cinayət məhkəməsinə də müraciət edilməsi nəzərdə tutulur və təbii ki, Ermənistan bununla bağlı məsuliyyət daşımalıdır. Oradakı olan təzminatlar ödənilməlidir, indi nə məbləğ çıxacaq biz bilmirik, amma böyük məbləğ çıxacaq, çünki burada həm abidələrdir, özü də bilirsiniz ki, abidələrin əslində qiyməti yoxdur. Yəni, bu adi bir infrastruktur bina deyil. Bunun estetik, bunun tarixi, bunun ümumbəşər dəyəri olan bir şeydir. Yəni, ona görə də bunu qiymətləndirilməsi heç də deyim belə hasan olmayacaq. Yəni müəyyən kriteriyalar var, meyarlar var, onun üzərində olacaq və mən hesab edirəm ki, bu böyük bir dəyər olacaq və bu dəyəri Ermənistan tərəfi də ödəməlidir. Yəni bunu neçə nəsil olur, hamısı bunların üzərinə düşən bir öhdəlik olmalıdır və bunu məcburdur ki, ödəsin. Və təbii ki, biz bununla bağlı da cinayət beynəlxalq cinayət məhkəməsində də işlərə başlamalıyıq ki, onlar məsuliyyət daşısınlar. Həm maddi, həm mənəvi, həm hüquqi məsuliyyət daşımalı. İşğaldan azad edilən kimi biz Mədəniyyət Naziri olaraq bəyan etdik ki, biz Şuşanın tarixi mərkəzini, o tarix memarlıq qorxudur, onun UNESCO-nun dünya irsiyasına daxil edilməsi ilə bağlı işlərə başlayacaq. Artıq ilkin mərhələni keçmişik. 2001-ci ildə Şuşa UNESCO-nun ilkin siyasına daxil edilmişdir. Yəni biz yolun yarısını keçmişik, bizə sadəcə qalıb o digər hissəsini. Yəni, təbii ki, bu proses hasan deyil, mürəkkəb bir prosesdir. Amma biz əzmkarıq, inanırıq ki, biz bunu edəcəyik və bu prosesə başlamışıq. Xarici ekspertlər cəlb olunacaq, bu prosesə namizədlik dosyesi hazırlanacaq və tezliklə UNESCO-ya təqdim edəcəyik. İndi bu nə qədər çəkəcək? Dediyimiz kimi, bu mürəkkəb və uzun müddətli bir prosesdir, amma nə qədər tez başlasaq, o qədər yaxşıdır. Şuşa bizim eyni zamanda ulu öndərimizin Heydər Əliyevin bizə qoyduğu bir əmanətdir. 1977-ci ildə ulu öndərimizin fərmanı ilə Şuşa tarix memarlıq qoruğu elan edilmişdir və həmin andan etibarən Şuşanın nə qədər əhəmiyyətli olması artmışdır. O baxımından o əmanəti biz təbii ki qorumalıyıq və yeni nəsillərə verməliyik. Orada çoxlu dağıdılan abidələrimiz var. Molla Pənah Vaqifin məqbərəsi dağıdılıb, bildiyiniz kimi. O məqbərə tikansı ki, onun açılışında ulu öndərimiz 1982-ci ildə iştirak etmişdi. Xurşud Banu Natavanın evi dağıdılıb. Bu yaxınlarda biz gördük Bülbülün, bizim görkəmli opera müğənnimiz olan Bülbülün ev muzeyi bərbat vəziyyətə salınıb. Yəni, bu hamısı o abidələr ki, Şuşanı möhtəbər edən, onu əzəmətli edən abidələrdir və onların hamısını biz Mədəniyyət Naziri olaraq təbii ki, bərpa edəcəyik. Bu bizim üçün böyük bir müqəddəs bir missiyadır, vəzifədir və onu bərpa edəndən sonra təbii ki, biz orada Şuşanın, Şuşaya xas olan bayramları gətirəcək, Xarub Bülbül Festivalını bərpa edəcək. Yəni, planlarımız çoxdur. İnşallah Allah köməklə hamısını etməyə nəsib olar.